Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Əməkdar artist Bəhram Bağırzadənin Bakıya gələn insanlar urbanizasiyaya prosesini keçə bilmirlər sözleri ətrafında müzakirələr bitmək bilmir. Axşam az xəbər verir ki, bu dəfə aparıcı Rövşanə Asəf qızı açıqlaması ilə gündəmə gəlib. Sabaha saxlamayaq proqramında qonaq olan aparıcı bunları söyləyib. Rayondan indi gələnlər yetəri qədər artıqdır. 1960-cı illə müqayisə etmirik. Həmin dövrdə başqa idi. İndi sel gəlir. Niyə? İşləməyə gəlir. Gəlir dayə, xidmətçi işləyir. Biz onlarla hansı şəhər mədəniyyətini formalaşdıracağıq? Mədəniyyəti formalaşdıran oxumaqdır, təhsildir. Təhsil bərbat gündədir, bunu deyirəm. Cümlə yaza bilməyənlər çıxıb müzakirə aparırlar. Mədəniyyəti beyinlər formalaşdırırlar. Ədəbiyyat adamları tamada olacaqdılar. Yaxşı müğənnilər rayonda qalsaydılar, toy müğənnisi olacaqdılar. Şəhərə gəlib oxudular və mədəniyyəti formalaşdırdılar. Urbanizasiya qanunları pozulub və kababxanaya çevrilib. Qeyd edək ki, Bəhram Bağırzadə Bakıya gələn insanlar urbanizasiya prosesini keçə bilmirlər. Görürsünüz, onlar hətta restoranda çox ucadan danışırlar. Belə bir ifadə var. Şəhər öz memarlığı ilə gözəldir, amma şəhər birinci növbədə orada yaşayan insanlarla gözəldir. Son 25 ildə şəhər çox dəyişib. Rayondan gələnlər şəhərə adaptasiya ola bilmirlər. Bu bizim günahımızdır. Biz susuruq. Onlara demirik ki, uşaqlar restoranda belə danışmaq olmaz sözlərini söyləyib.